Astanada Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan və Pakistan İslam Respublikasının Başnaziri Məhəmməd Şahbaz Şərif arasında üçtərəfli görüş olub. Söhbət zamanı Azərbaycan Prezidentinin, Türkiyə Prezidentinin və Pakistanın Başnazirinin üçtərəfli formatda zirvə görüşünün ilk dəfə keçirildiyi vurgulanaraq onun tarixi əhəmiyyəti qeyd olundu və bu görüşlərin bundan sonra mütəmadi xarakter daşıyacağına əminlik ifadə edildi. Azərbaycan, Türkiyə və Pakistanın tarixi, dini köklər və qardaşlıq münasibətləri ilə bir-birinə bağlı olduğu xüsusi vurgulandı. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində daim bir-birini dəstəklədiyi qeyd olundu və bunun gələcəkdə də davam etdirilməsinin vacibliyi bildirildi. Azərbaycan, Pakistan və Türkiyə arasında parlamentlərin sədrləri, xarici işlər nazirləri səviyyəsində üçtərəfli formatların artıq mövcud olduğu və bu əsnada əvvəllər bir sıra görüşlərin keçirildiyi diqqətə çatdırıldı. Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tam şəkildə təmin etməsi bir daha vurgulandı. Regiondan kənar ölkələrin Cənubi Qafqazda militarizasiya siyasəti aparmasından narahatlıq ifadə edildi. 44 günlük vətən müharibəsində qardaş Türkiyə və Pakistanın Azərbaycana göstərdiyi siyasi və mənəvi dəstək xüsusi vurgulandı. Bunun Azərbaycan xalqı və dövləti tərəfindən yüksək qiymətləndirildiyi qeyd olundu. Ölkələrimiz arasındakı siyasi əlaqələrin ruhuna uyğun olaraq üçtərəfli formatda iqtisadi-ticari əlaqələrin, innovasiyalar, energetika, kənd təsərrüfatı, təhsil, humanitar və digər sahələrdə əməkdaşlığın inkişaf etdirilməsinin perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı. İqtisadi-ticari əlaqələrin hazırda artan dinamikası müsbət hal kimi qeyd edildi. Amma bunun ölkələrimizin potensialına tam şəkildə uyğunlaşdırılmasının vacibliyi vurğulandı. Orta dəhlizdə Pakistanın da iştirakı qeyd edildi və bunun ölkələrimiz arasında iqtisadi-ticari əlaqələrin təşviqinə töhfə verəcəyi bildirildi. Bu üç ölkə regionda strateji tərəfdaşlıq və bir çox digər məsələlərdə əməkdaşlıq edirlər. Xüsusilə də siyasi və hərbi baxımdan əməkdaşlıq edən dövlətlərdir. Pakistan xüsusilə Azərbaycan üçün önəmlidir, həmçinin elə Türkiyənin özü üçün də həm strateji baxımdan, həm də regional funksiyası baxımından əməkdaşlıq hər zaman bu üç ölkə üçün mühüm olubdur. Dəyişən geosiyasi vəziyyət və regional proseslər çərçivəsində Azərbaycan, Türkiyə və Pakistanın ortaq atacağı addımları müzakirə etməsi indiki məqamda vacib idi. Çünki proseslər çox sürətli şəkildə dəyişir və yeni münaqişə ocaqları alovlanır, həmçinin köhnə münaqişə ocaqlarında da yenidən bir bərpa prosesləri başlayır. Yəni, bütün bu hadisələr fonunda görünən odur ki, üç ölkə arasında müvafiq danışıqlara ehtiyac olubdur və elə Astanada baş tutan görüş, yəni bir platforma çərçivəsində baş tutan bu görüş məhz qarşıdakı periodda üç ölkənin atacağı ortaq addımlar və onları gözləyən risk faktorlarının müzakirəsində hesablanıbdır. Görüşdə müdafiə və müdafiə sənayesi sahələrində əməkdaşlıq məsələlərinə toxunuldu. 2021-ci ildə üç ölkənin xüsusi təyinatlılarının iştirakı ilə üç qardaş şüarı altında keçirilən təlimlərin əhəmiyyəti vurgulandı və üç ölkənin silahlı qüvvələri tərəfindən birgə təlimlərin bundan sonra da mütəmadi qaydada keçirilməsi təklif edildi. Təklif məmnunluqla qəbul olundu. Müdafiə sənayesi sahəsində də üç ölkənin birgə istehsalının təşkil edilməsi məsələsi vurgulandı. Dövlətimizin başçısı Türkiyə prezidentini və Pakistanın baş nazirini COP29-da iştiraka bir daha dəvət etdi. Prezident Rəcəb Tayyib Ərdoğan və Başnazir Məhəmməd Şahbaz Şərif dəvəti məmnunluqla qəbul etdilər. Elçin Şuşalı, Qafqaz TV üçün.